Mirza Abdülcabbaroğlu Babayev 1913-cü il iyulun 16-sında Bakıda anadan olub. Mirza uşaqlıqdan fəhimli olması və güclü yaddaşı ilə yaşıdlarından fərqlənirdi. Müəllimləri də onun dəqiq elmləri yaxşı mənimsəməsini nəzərə alaraq Sənaye İnstitutuna daxil olmasını məsləhət görürlər. 1935-ci ildə həmin institutun memarlıq fakültəsinə daxil olan Mirzə, 1940-cı ildə ali təhsilini yaxşı qiymətlərlə bitirir və bir neçə il Bakı şəhərində qədim abidələrin bərpası, eləcə də yeni tikililərin layihələşdirilməsi işində fəal iştirak edir. O, musiqiyə sonsuz sevgi ilə bağlı idi. 1953-cü ildə konservatoriyanı 30 yaşında bitirən gənc müğənni Mirzə Babayevi qarşıda hələ böyük və çətin sənət yolu gözləyirdi. 1954-cü ildə rejissor Hüseyin Seyidzadə O Olmasın Bu Olsun filminin çəkilişlərinə başlamışdı. Filmin musiqi redaktoru Fikrət Əmirov Məşədi İbadın musiqi parçalarını məhz Mirzə Babayevin ifa edəcəyini bildirəndə bütün yaradıcı heyət bu qərarı alqışladı. Müğənni Mirzə Babayevin kino fəaliyyəti belə uğurlu işlə başladı. Mən belə təsadüf düşmüşəm ora. Eyləşmişdim öz kabinetimdə. Zümzümə edirdim iştivadı. Bu zamanda Seyidzadə gəldi. Dedi, sən iştivadı bilirsən, dümdürt bilmirəm. Ali zavadlı oxuyanam. Konservatör qutamışam. O nə o da mənə üçün. Ondan qabaq da aşınmalarını oynamışdım. Zeyra Məhəllə rəhmət dedi ki, hələ mən belə Sultan Bey oynayan görməmişim. Hə, götürdü, mənə dedi ki, o da sən oxuyacaqsan zaten Meştivadı. Dedim, mən hazır, hər vaxt istəyirəm. Meştivadı çetirib qutarandan sonra mən oxudum onu. Ar düşdüm yarımda Ən aşağıda Əl çekmişəm canımda O qədər başımı itirmişəm ki Adım çıxıb yadımda Musiqi parçalarının ifası ilə rolda çıxış edən aktorun hərəkətləri o qədər sinxron və mənalı alınırdı ki, filmə ilk dəfə ekranda baxan tamaşaçılar musiqi nömrələrini elə aktor Əliyağa Ağayevin ifa etdiyini düşünürdülər. Yalnız sonralar aydın oldu ki, Məşədi İbadın musiqi parçalarını gənc müğənni Mirzə Babayev səsləndirir. Qurban edərəm mən canana, malımı, pulumu, canımı mən gəl. Hanım gəl yanıma gəl, yarım gəl yanıma gəl, yarım gəl yanıma gəl. Mən ölüm, mən ölüm, mən ölüm gəl, mən ölüm, mən ölüm, mən ölüm gəl. Ağuzum gəl yanıma, canımı verərəm mən yarıma, kurban edərəm mən canana, malımı, pulumu, canımı mən. 1958-ci ildə aktyor və rejissor İsmail Əfəndiyevlə rejissor Şua Şeyxovun yazıçı Qılman İlkinin senarisi əsasında birgə quruluş verdikləri Kölgələr Sürünür filmində tamaşaçılar Mirzə Babayevi ilk dəfə kino aktyoru kimi seyr edirdilər. Rejissorlar Mirzə Babayevin Cəlil rolunun öhdəsindən gələcəklərinə şübhə etmirdilər və öz fikirlərində yanılmamışdılar. Afət, bilirsən? Heç bir şey eşitmək istəmirəm. Eşidirsən, Afət! Buyur, hanım! Ne hanım? Burada bir sıxur koymuştum. Hanım, para yok olabilir. Necə olabilir? Cəlil! Kim götürebilir? Bu saat burada koyup gelmişim. Belə olmaz axı. Axı bu saat burada koyup gelmişim. Hiç olmaz, hiç olmaz. Axı necə olabilir? Yenə başlama. Sağalarsan her şey tapılar. Hələ bilirsin, mən sağlayıram. Yox, mən xəstə deyiləm, afət. Vallahi mən xəstə deyiləm. Bilirəm xəstə deyilsin, qurban olum. Ancaq sənə əsəbləşmək olmaz. Uzan. Afət! Yaxşı! Afət! Sakit ol, gözlərini yum. Afət! Sakin! Afət! Danışma! Axı mən! Gözlərini yum. Əlbəttə ki, müğənninin filmdə mahnı ifa edəcəyi də nəzərə alınmışdı. Bu filmdə Mirzə Babayevin özünə məxsus məharətlə ifa etdiyi Rauf Hacıyevin
Əsmə Küləy mahnısı tezliklə konsert salonlarından da eşidilməyə başlayır. Bir taqət nəyim vardı apardı, bir demedin nə soygun nə talandı. Əsmə Küləy, Əsmə Küləy, bir xəbər tut könüllərdən. El bu dağ bəlkə yarım gələr oldu bu yollardan. Əsmə Küləy, Əsmə Küləy, bir xəbər tut könüllərdən. El bu dağ bəlkə yarım gələr oldu bu yollardan. Tanınmış kinorejissor və senarist Həsən Seyidbəylinin 1962-ci ildə ekranlara çıxan Telefonçu Qız lirik kinopovestində Biz Mirzə Babayevi epizodik rolda bəstəkar Tofiq Quliyevin Gəlmədim mahnısını ifa edərkən görürük. Diqqətə layiq cəhət budur ki, müğənni mahnını oxuyarkən də epizodun ab havasına uyğun hərəkətləri ilə yadda qalır. Bir şirin sözlünün, bir mələk üzlünün oduna yandı. Bir gün qaplarında, bir gün qaplarında heyli dayandı. Gəlmədi, gəlmədi, düşündüm nə söylədim. Onun qəlbinə dəydi. Gəlmədi, gəlmədi, ürəyim sevərdimi, gözlərim görməsəydi. Bir bahar axşamı rast gəldim ona, tutdum şirin dilə, dedim gülə gülə, sənsən bundan belə ilqarım andı. Peşəkar müğənni kimi qısa müddətdə dinləyicilərin rəğbətini qazanan Mirzə Babayev filmdən filmə kino aktyoru kimi də püxtələşirdi. Artıq kino rejissorlar onu təkcə mahnı ifaçısı kimi deyil, həm də ikinci dərəcəli rolların ifaçısı kimi də çəkilişlərə dəvət edirdi. 1966-cı ildə o iki filmdə aktyor kimi məharətini göstərir. Rejissor Şamil Mahmudbəyovun Qaraca Qız kino novellasında Səlim bəy, Həsən Seyidbəylinin Sən niyə susursan macera filmində isə avtomobil müfəttişi rollarını əsl aktyor səriştəsi ilə ifa edir. Nə xəbər, qaça qaçdı? Motoru yoxlayıram. Başqa bir vəsiqəm var? Buyurun. Özü də avtomexanik. Yol yaxşıdır ki. Bilmək olmaz. Qabaqda eniş var, yoxuş var. Ehtiyatlı ol. Çox bərk sürmə. Bu nədir? Badamlı. Məlir çəkir. Sənə çatamazsan, əldən düşmüşəm. Bu qız sənin neyindir? Bizim qonşuda olur. Babasının yanına aparıram. İlıqdır. Bu oğlanın adını bilirsən? Nədir? Bu heç səni tanımır ki. Necəni tanımır? Tanıyır, qoy desin. Ah, ondan söz qoparmaq olar. Bəli də, işimi bıraxıb sizlə burada çənə boğaz vuracaqam. Mən hükümət adamıyam. Suallarıma cavab verməlisən, başa düşdün? Xalq yazıçısı İsmail Şıxlının Eyn adlı tarixi romanının motivləri əsasında rejissor Hüseyn Seyidzadənin lentə aldığı Dəli Kür filmində Mirzə Babayev yalnız bir epizodda müsəlman etikasına yad olan gizli sektanın yığıncağında mahnı ifa edərkən ekranda görünür.
bu epizodu inandırıcı göstermek için Mirza Babayev hem İsmail Şıxlı'dan hem de hadiselerin cereyan ettiği zonanın aksakallarından xeyli məlumat toplayır. Neticede onun ifası ve yarattığı obraz tamaşaçıda ikrah doğurur. Abi menest u, naune menest u, misli ne davrat, bağı umidar. Allah, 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 Allah! Yare menest u, hey! Müğənni Mirzə Babayevin kinomuzda yarattığı en dolğun ve dikkate layık obrazlardan biri Derviş Məstəli Şahdır. Rejissorlar Şamil Mahmudbəyovla Kamil Rüstəmbəyovun 1976-cı ildə milli dramaturgiyamızın banisi Mirzə Fətəli Axundzadənin Müsyo Jordan və Dərviş Məstəli Şah piyesinin motivləri əsasında lentə aldıqları Dərviş Parisi Partladır kinokomediyasında Mirzə Babayev həm əsas rollardan birinin ifaçısı, həm də müğənni kimi ekranda canlanır. Onun ifa etdiyi məzəli mahnı həm Məstəli Şahın xarakterinin açılmasına, hem de filmin imumi ovqatına tam uyğundu. Ben okuduğum mahnılar doğrudan da filmde hamısı güzeldi. Hamı güzel. Hiç uzağa gidin o Mesler Şah'dı. Ne var orada mesela? Ben bir nece de o? Ben bir koca dervişem, cehennemden gelmişem. Digili digili dom dom, cehennemden gelmişem. Bir şey yok ki burada ama yüreği açılır, sevinir yüreği bu mahnı okuyanda. Ben bir köhne dervişem, cehennemden gelmişem. Ben bir köhne dervişem, cehennemden gelmişem. Zamaneni dolayı parmağıma sermişem. Zamaneni dolayı parmağıma sermişem. Dəqdədən qalfətəndi, tübəlki lal kərəndi. Tübəlki mal cümü hal, diyən, diyən, diyəndi. Dərvişin güya Parisi partlatmaq üçün qurduğu hiləgər oyunda davranışı, Şəhrəbanı xanımla danışıq tərzi o qədər inandırıcı alınıb ki, biz ekranda sanki peşəkar aktyorun ifasını seyr edirik. Yavmalı xal! Yavmalı xal! Havve! Havve! Dağdağa hav fətəndi, tüpül kəral kəran... Qadabı! Tüpül kəral kərandi, tüpül kümü kümü hav, dayandı, yandı, yandı, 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 yavmalı xal, yavsalı xal, yavmalı xal! Ruh kaldırın parça vurun yere Rejissorlar Ceyhun Mirzəyev ile Vaqif Mustafayevin yazıcı Mövlud Süleymanlı'nın senarisi esasında kuruluş verdikleri Bəyin Oğurlanması kinokomediyasında da Mirzə Babayev hem Mirişin atası rolunda hem de mahnı ifaçısı kimi iştirak edir. Rolda onun oyunu həmşəki kimi təbiiliyi və peşəkarlığı ilə seçilir. Əkşi, kefini pozma. Lapsanın bəy tapıldı. Kinonu çəkdiniz, mən gəldim oturdum, Əhməd gəldi oturdu, bura diyar qar... Saxla, məni çıx. Yaxşı, səni çıxdım. Hə, tutalım ki, gəldik oturduq zalda. Baxdıq, bu toy olmadı. Bu kinodur. Bax, əsil toyu çəksəz, bu başqa məsələ. Əsil toy da, bilirsiniz də, daşa dirənim. Ya gərək, elə indi, gedək, oturaq İsrafilin elçi daşın üstündə, çıxaq Çənəboğaza. Ya da, gərək bir kişi oğlu tapla ki, götürüb o daşı,
Vura Esrafil'in başına! Sen işin gücün yoktu. Müğenninin ifa ettiği görüm abey toyun mübarek olsun mahnısı ise milliliği ve melodikliğiyle üreylere yol tapır. Kısmetimmiş kızılı gülünü bu tası, sen olasan dokuz oğlu atası. Kız evini boyunu bükü görenden, incimesin bey evinin kudası. İgitlerin yoktu sayı bu yerde. Bey oğlanın yoktu tayı bu yerde. Görüm abek toyunu mübarek olsun, sağ dışına sol dışına borç olsun. Görüm abek toyunu mübarek olsun, sağ dışına sol dışına borç olsun. Mirzə Babayevin müğənni kimi yaradıcılığını təhlil etdiyidə aydın görmək olar ki, o ifa etdiyi hər bir mahnını ilk növbədə həyatın bir məqamı, insan psixologiyasının, düşüncəsinin məhsulu kimi qəbul edir. Cilalayır, sonra bütöv bir əsər kimi öz dinləyicilərinə təqdim edir. Başqa sözlə, o öz mahnılarının memarı idi. Mən pis mahnı oxumamışam. Mahnı hiss eləmişam oxuyanda. Mahni bestekarla bir yerde yalanıp mahni. O okuduğum mahnılar onun için bestekarla bir yerde yalanıp.